digər bir məlumatla davam edirik. Əhalinin keyfiyyətli un və çörək məhsulları ilə təmin edilməsi diqqət mərkəzindədir. Bu məqsədlə çörək məmulatlarının hazırlanması üçün istifadə edilən xam malın keyfiyyətinin artırılmasına nəzarəti həyata keçirəcək yeni, sərtləşdirilmiş tələbləri özündə ehtiva edən buğdanın keyfiyyət standartı təsdiq olunub. Əhalinin keyfiyyətli çörək, un məmulatları ilə təmin edilməsi vacib məsələlərdən biridir. Bununla bağlı bir müddət əvvəl İqtisadiyyat Nazirliyinə və Qida Təhlükəsizliyi Agentliyinə sərtləşdirilmiş şərtləri özündə ehtiva edən dövlət standartının hazırlanması barədə tapşırıq verilmişdi. Artıq yeni keyfiyyət göstəricilərinə malik buğdanın tədarükü prosesində nəzarəti təmin etmək məqsədi ilə dövlət standartı qəbul edilib. Dövlət standartı anti-inizar və istehlak bazarına nəzarət dövlət xidmətinin Azərbaycan Standartlaşdırma İnstitutu publik hüquqi şəxs tərəfindən hazırlanıb. Bu zaman buğdanın əsas keyfiyyət göstəriciləri, yəni natura, qlüten miqdarı, düşmə ədədi, zülal və s. bunun keyfiyyət göstəricilərinə təsir edən faktorlar əsas götürülüb. Yeni qaydalara əsasən 1, 2 və 3-cü sinif ərzaqlı buğda, eləcə də 4 və 5-ci sinif aşağı keyfiyyətli buğdanın keyfiyyət və təhlükəsizlik tələbləri sərtləşdirilib. 1, 2 və 3-cü sinif buğdaları çörək istehsalında istifadə olunur. 4-cü sinif buğda keyfiyyət göstəricilərinə görə birbaşa un və çörək istehsalına yaramır. Zəif buğda olduğundan daha keyfiyyətli buğda növlərinin qatılması ilə çörək bişirmə üçün yararlı hala gətirilir. 5-ci sinif buğda növü isə keyfiyyət göstəricilərinə görə qida üçün tam yararsız buğda sayılır. Əsasən heyvandarlıq, quşçuluq və digər sahələrdə istifadə edilir. Bu standart əsasında daha keyfiyyətli buğdanın tədarükü təmin olunacaq. Daha keyfiyyətli buğdanın əsasında daha keyfiyyətli un buraxılacaq və daha keyfiyyətli un əsasında daha keyfiyyətli çörək buraxılacaq. Yəni bu zəncir, buğda, un və çörək zənciri tamamlanacaq. Əsas məsələ də budur və bu məsələ nəinki texniki məsələdir, nəinki qida məsələsidir. Bu eyni zamanda da hesab edirik ki, sosial məsələ olaraq həmin bu standartdan vacibliyindən bəhs edir. Yeni standart layihəsinin qəbulu prosesində kənd təsərrüfatı, səhiyyə, ekologiya və təbii sərvətlər, eləcə də Fövqəladə Hallar Nazirliklərinin nümayəndələri iştirak ediblər. Müzakirələr zamanı Avropa ölkələrinin, eləcə də Rusiya, Qazaxıstan və digər ölkələrin təcrübəsi nəzərə alınaraq yeni dövlət standartının layihəsi hazırlanıb. Həmin göstəricilər Azərbaycan Standartlaşma İnstitutu tərəfindən təsdiqlənib.